nöqtəsindən B nöqtəsinə getmək. Min illər boyu bu, bəşəriyyət üçün çox ciddi problem olub. 20-ci əsrə qədər at belində aylarla səyahət etmək gündəlik həyat tərzi idi. Hər şey sanki bir qığılcımla dəyişdi. Dünya qatar və avtomobillə tanış olmadan təyyarə məsafələri daha da azaltdı. Bununla keçilməz sərhədlər aşıldı. Dünya sərhədlərini aşmaqla kifayətlənməyən insan uzaq kosmosu fəth etmək istəyirdi. Ay, Mars və daha sonra başqa qalaktikaları fəth etmək istəyən insan bunun ən rahat yolunun soxulcan dəliklərindən keçdiyini inanır. Alimlər inanırlar ki, soxulcan dəliyi kosmosda A nöqtəsindən B nöqtəsinə qurulan bir körpüdür. Bu məsafə istər 4 işıq ili olsun, istərsə də 100 min işıq ili. Bu kosmik tunel ilk dəfə ümumi nisbilik nəzəriyyəsində görünüb. Ümumi nisbilik nəzəriyyəsində sahə tənlikləri üzərində işləmiş Albert Einstein hətta soxulcan dəliklərini Rosen körpüsü adlandırıb. Ümumi nisbilik nəzəriyyəsinə görə cazibə dediyimiz şey zaman fəza elməsidir. Yəni fəza zaman kütlə ilə bükülürsə, onu başqa üsullarla da əymək və manipulyasiya etmək mümkündür. Riyaziyyat bunu müəyyən mənada təsdiqləyir. Soxulcan dəlikləri əslində fizika qanunlarını da pozmur. Ancaq eyni qanunlar bizə soxulcan dəliklərinin mümkünlüyü qədər yararsız olduğunu da təsdiqləyir.